otur orada derde işte. Karşıdan gelen bayram münasebetini tebrik edeyim. Tebrikle şehit aileleri, gazilerle görüşler kesilir. Bayram arasında Erazi bir köylünün müdafiyesi okulunda şehit konuşur ki. Hoş gördük Aziz Kusarlılar ve şehit aileleri. Benim için bu günleri çok ağırdı. Sizlerin karşısında çıkış eləmək. Bugün aslında bayram deyerek sizin karşınızda çıkış eləyirik. Ama en güzel bayramı, en değerli bayramı, en büyük sevinci sizin balalarınız bize yaşadı. Şehit çok kederlendi. Tabii ki bizim böyle şehit anılarıyla görüşler keçirdik. Çalıştığımız kadar menevi olarak o yaralarını sarmağa, o yaralara melhem olmağa destek olan. Bununla beraber diyeceğim ki o günleri de biz yaşayalım. Qazimiz Qədimov Zamir Əjdəroğlu. Şəhid Əlmuradov Cümar Şəhidi Füsun Rəhimov. Şəhid Rəhmət Uramin Marifoğlu. Şəhid Salman Razik Kelmanoğlu. Təbii ki, keçirilən xeyriyyə tədbirləri, şəhidlərimizə göstərilən qayğı, qazilərimizə göstərilən qayğı hər zaman yüksək dəyərləndirilir. Olduğu kimi Qusar rayonunda 2-ci Qarabağ müharibəsində, Vətən müharibəsində 37 şəhid vermişdir. 150-dən artıq Qusarlı əsgər qazi olmuşdur, öz sağlamlığını itirmişdir. Bu şəhidlərin, qazilərimizin tam şəkildə dövlət qayğısı ilə əhatə olunması üçün, onların problemlərinin həll olunması üçün rayon icra hakimiyyəti təbii ki, mütəmadi olaraq tədbirlər həyata keçirilir.